Koronavirus pandemiyası ilə mübarizə çərçivəsində ölkədə həyata keçirilən tədbirlərə Yeni Azərbaycan Partiyası da dəstək verdi. Koronavirus pandemiyası ilə mübarizədə Yeni Azərbaycan Partiyası da öz töhfələrini verməkdədir. Belə ki, Yeni Azərbaycan Partiyası təbibə yardım olaraq 1000 ədəd üz sipəri, 1000 ədəd tibbi maska, 1000 ədəd tibb işçiləri üçün nəzərdə tutulmuş bir dəfəlik geyim yardımına edir. Tibbi ərazi bölmələrini idarə etmə birliyinə təhvil verilən tibbi ləvazimatlar səhiyyə işçilərinin COVID-19 ilə mübarizəsində xəstələrin müalicəsinin daha rahat həyata keçirilməsində onlara kömək olacaq. Millət vəkili Aydın Mirzəzadə deyir ki, dünyanı cənginə alan bu bəlaya qarşı mübarizə aparmaq üçün özümüzün və ətrafımızdakıların sağlamlığının qeydinə qalmaq, ruhdan düşməmək, çətinliklərin öhdəsindən gəlmək üçün səyləri birləşdirmək vacibdir. Biz hesab etdik ki, öz tərəfimizdən bunu verməklə bu xəstəliyə qarşı mübarizəyə öz töhfəmizi verir. Düzdür, hesab etmirik ki, bugün bu ləvazimatlarla bağlı hər hansı bir problem var. Ancaq bununla belə biz göstərmək istəyirik ki, hər bir kəsin, hər bir təşkilatın bu xəstəliyə qarşı mübarizədə yeri var. Biz birlikdə güclüyük, biz birlikdə fəaliyyət göstərməklə, biz çəkici bir yerə vurmaqla. Hər bir təşkilat, hər bir insan öz töhfəsini verməklə qısa bir zamanda bu xəstəliyi Azərbaycanda qarşısını ala bilərik. Həkimlərimizin fəaliyyətini yüksək qiymətləndiririk. Onların bu ağır şəraitdə fəaliyyəti minlərlə vətəndaşlarımızın sağalmasına imkan veribdir. Və inanırıq ki, bundan sonraki fəaliyyət və eyni zamanda onların cəmiyyət tərəfindən dəstəklənməsi uğurumuzu daha da sürətləndirəcəkdir. Bəli, bugün dünyanın hər yerində, o cümlədən Azərbaycanda pandemiyanın dağıdıcı təsirlərinə qarşı mübarizə aparmaq üçün özünü riskə atan həkimlərdir. Bu işin ən böyük yükü məhz onların üzərinə düşür.